Nərimanov rayonunda bir neçə binanın qarşısında bəzi sakinlər öz avtomobilləri üçün parklanma yeri düzəldib. Digər sürücülərə orada avtomobil saxlamasına imkan verilmir. Digər sakinlər deyir ki, hərə bir zəncir götürüb əraziyə keçidi məhdudlaşdırıb. Belə davranışa qanun icazə verirmi? Yəni, kimsə yaşayan binanın qarşısında müxtəlif vasitələrlə maşını üçün ərazi zəbt edə bilərmi? Əməkdaşlarımız araşdırıb. Olduğumuz ərazi Nərimanov rayonu Molla Cümə küçəsidir. Belə ki, binanın qarşısında vətəndaş tərəfindən bax bu cür öz şəxsi avtomobilini saxlamaq üçün zəncirlənib. Digər hərəkət iştirakçıları isə burada avtomobillərini parkin edə bilməzlər. Bir sakin binanın qarşısını zəncirlə bağlayıb, digər isə başqaları avtomobil saxlamasın deyə dəmir maneə qoyub. Molla Cümə küçəsində yaşayan bir neçə sakin tərəfindən ərazi sanki nəzarətə götürülüb. Bu yoldan mütəmadi istifadə edənlər deyir ki, binaya qonaq gələn zaman avtomobili yolun kənarında saxlamağa məcbur olurlar. Çünki onlara həyətə girməyə icazə verilmir. Maşınlar gətirib saxlamaq olmur. Ora zincir qoyurlar, bura zincir qoyurlar. Heç bir düzgün deyirlər. Yəni, heç kim gəlib saxlaya bilmir. Özəlləşdiriblər də bir sözlə. Zəncirliyiblər, daş yığıblar, nə bilim, stopa qoyurlar, boblar qoyurlar, konuslar düzürlər. Onu qoymaq düzgün deyil də. Çünki vacib bir şeylər olur, yük maşın gəlir misal üçün və yaxud insanların keçisində problem yaradır. Olur, bura həyət ev deyil ki, maşınımı saldım, bura həyət mənimdir, bura saxlamalıyam. Elə deyil, bura küçədir, kim istəsə saxlaya bilər. Məsələ ilə bağlı Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinə müraciət etdik. Bildirildi ki, hər hansı sakin tərəfindən ərazinin bağlanması yol verilməzdir və bu qanun pozuntusu sayılır. Buna yol verən vətəndaşlar üçün cərimə nəzərdə tutulub. Belə ki, fiziki şəxslər 80 manatdan 100 manata dək, vəzifəli şəxslər 400 manatdan 500 manata dək, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata dək məbləğində qeyd olunmuş qayda pozuntularına görə məsuliyyətə cəlb olunmaqla cərimə edilə bilərlər. Fövqəladə Hallar Nazirliyindən isə bildirilir. Nazirlik tərəfindən mütəmadi olaraq bu cür qayda pozan şəxslərlə bağlı tədbir görülür. Həmin fakt üzrə araşdırma aparılacaq. Əgər digər hərəkət iştirakçıları üçün maneə yaradılırsa, dərhal aradan qaldırılır. Elşad Bayramoğlu, Samir Göylərli, Rüstəm Rüstəmov, ATV Xəbər.